Salam qızı. Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Ağcabədi rayon qabaqcıl və nümunəvi şagirdi Məmmədli Ceyhunə Ceyhun qızı ilin yaxşı şagirdi fəxri fərmanı ilə təltif olunur. Təbrik edirik, uğurlarınız bol olsun. Arzu edirik ən yüksək adlara layiq olasın inşallah. Minnətdar. Buyurun. Çox sağ olun. Demək qızı, bir müddət bundan qabaq biz sizin qapınızı döymüşük, qonağınız olmuşuq və ailələriniz bizi çox gözəl qarşılayıb və biz sizi tanıyırıq. İstəyirik ki, bizim YouTube kanalının izləyiciləri, Facebook, Instagramın izləyiciləri sizin özünüzlə tanış olsunlar. Buyurun, özünüz barədə geniş məlumat verin. Mən Məmmədli Ceyhunə Ceyhun qızı. Ağcabədi rayon Böyük kəndində doğulmuşam. 2002-ci ildə doğulmuşam. Yəni, buranı 9-cu sinif, Hikmət Əliyev adına Böyük kənd tam orta məktəbini bitirib, 9-cu sinifdən Ağdam Dövlət Sosial İqtisadi Kollecinə imtihan vermişəm. Mən də orada maliyyə işi üzrə oxuyuram, 1-ci kursam. Aha, təbrik edirik, uğurlarınız daha da bol olsun. Qızı, belə deyək, arzuladığınız peşə sənət var da yəqin inşallah. Bəli. Nədir? Mən əvvəldən müəllim olmaq istəyərdim. Yəni fikri müəllimə idi, amma qismət olmadı deyə maliyyə işini oxuyuram. İnşallah buranı bitirdikdən sonra universitetə imtihan verəcəm. Aha, inşallah Allah arzunuza çatdırsın. Məktəb tərəfindən hansı ki, orta məktəb tərəfindən uğurlarınız, nailiyyətləriniz var mı? Bəli, var. Necə almışsan, kim tərəfindən almışsınız? ESTE yarışmasına getmişdim rayon üzrə. Orada 3-cü yerə layiq görülmüşəm. Diplomum da var idi, fəxri fərmanım da var. Aha. Qız, belə deyək, boş vaxtların olur da sənin yəqin ki. Boş vaxtlarında nə işlə məşğul olursan, nə inirsən, bu məlumat verə bilərsiniz mi? Boş vaxtlarımda yaz yazmağı çox sevirəm, yazı yazıram və musiqi dinləməyi. Yəni, boş vaxtlarımda... Orta məktəbdə oxuyan müddətdə sizin, belə deyək, ən çox sevdiyiniz dərslər olub da yəqin? Bəli, olub. Azərbaycan Hansla... dili fənnən çox sevmişəm. Aha. Məhz Azərbaycan dili, niyə digər fənlərimizdə var da bizim? Bəli, sadəcə ona marağım çox olub. Digərlərini də oxumuşam, düzdür. Hamısına qiymətim də yüksək olub. Sadəcə Azərbaycan dil fənnini daha çox sevmişəm. Aha, və hansı müəllimləri çox sevmişsən sən? Orta məktəbdə ən çox sevdiyim müəllimim Mehriban müəllim olub, Azərbaycan dil müəllimi. Digərlərin hamısına hörmətim var, hamısını çox sevirəm, amma Mehriban müəllimənin yeri fərqlidir məndən. Bax, indi siz burdan kamera arxasında hansı ki orta məktəbinin rəhbəri adını çəkərək və hansı ki sizi birinci sinifdən əziyyətinizi çəkən, ruçka tutmağı belə öyrədən və belə deyək, 5-ci sinifdən sonra sinif rəhbərinin, başda məktəbinin rəhbəri olmaq şərti ilə adlarını çəkərək onlara burdan nə demək istəyərdiniz? Buradan mənim ibtidai sinif müəllimim Zəminə müəllimə olub. Ona təşəkkürümü bildirirəm. Yəni, əziyyəti böyük olub bizim üstümüzə. Bizə yazı yazmağı, dərs oxumağı, yəni iki hərfdə yazmağı öyrədib. Ondan sonra da sinif müəllimimiz Mehriban müəllimədir, Aslan müəllimdir, Yezət müəllim, hamısına minnətdarlığımız. Başda məktəbin yəqin ki, rəhbəri olmaq. Bəli, Məlikə müəllim olmaqla. Və bütün müəllimlər kollektivinə nə arzulayardınız? Hamısına təşəkkürümü bildirirəm, ən əsası və hamısına uzun ömür, can sağlığı arzu edirəm. Qızı, demək bir müddət bundan qabaq məktəbdə bizdə xüsusi bacarıq olan fitri istedad əlaçı şagirdlər seçilib və onlardan da biri sizsiniz, düzdürmü? Bəli. Orada seçilməyən şagirdlərimiz var, oxumayan şagirdlərimiz var və burdan onlara nə arzulayardınız? Yəni, onları oxumaq arzu edərdim. Bacarıqları varsa, bacarıqlarını göstərsinlər. Yəni, utanmağa bir gərək yoxdur. Mən elə istəyərdim. Bu sizin həyatda, yəni, belə deyək, idealınız, inşallah daha da yüksələrdə olasınız, hal-hazırda oxuyursunuz. Kimə oxşamaq, kim olmaq istəyərdiniz inşallah? Yəni, idealım yoxdur. Sadəcə özüm kim olmaq istəyirəm və daha yüksək zirvələrə olmaq istəyirəm. Yəni, özüm tək olmaq istəyirəm, kiməsə oxşamaq, bənzəməyə sevmirəm. Başa düşdüm. Demək, qızı, biz Çağdaş Təhsil Redaksiyası adından, kollektivi adından, başda Vüsal müəllim və Tərlan xanım olmaqla sizə, ailənizə böyük, belə deyək, uğurlar arzulayırıq. Arzulayırıq ən yüksək adlara layiq olasınız. Bundan da böyük vəzifələrdə inşallah işləyəsiniz. Və siz, belə deyək, bizim redaksiyamıza burdan nə arzulayardınız, nə deyərdiniz? Çox sağ olun deyərdim mən sizə. Yəni, əziyyət çəkib gəlmişsiniz. Yəni, şagirdlərin bacarıqlarınızı da çıxardırsınız. Bunun üçün minnətdarlığımı bildirirəm. Çox sağ olun. Allah köməyiniz olsun. Allah sizi, razı olsun. Atanızı, ananızı başının üstündən Allah Taala əsgi etməsin. Çox sağ olun. Minnətdarım.
Çağdaş Təhsil Redaksiyası adına biz sizi salamlayırıq. Uğurlarınız bol olsun. Hər zaman ailəvizin, elvizin, obavızın, vətənvizin belə fəxrli övladı olasınız. Və redaksiyamız tərəfindən tərtib olunan fəxri fərmanları sizə təqdim edirik. Bu Şəmiyev Nurgül Nazım qızı sizin. Bu da Şəmiyev Sahil Nazımoğlu. Bu da sizin fəxri fərmanınız. Uğurlarınız bol olsun. Sağ olun. Mən sizin ikinizi bir daha da salamlayıram. Çox sağ olun ki, ünvanınızın qapısını bizim üzümüzə açdınız. İkinizin də uğurlarınıza görə təbrik edirəm bir daha. Hər zaman ailənizin belə sevilən övladı olasınız. Biz sizi tanıyırıq yaxından, çünki bundan əvvəl də sizlə görüşmüşdük, düzdürmü? Evet, evet. Amma istəyirik ki, sizə baxan tamaşaçılar, sizi izləyən tamaşaçılar sizi yaxından tanısınlar. Ona görə də bir-bir zəhmət olmasa özünüzü təqdim edin, özünüz haqqında məlumat verin. Mən Şəmiyev Sahil Nazımoğlu, Ağcabədi rayonunun Araçlar kəndində anadan olmuşam. Anadan olmuşam və 2012-2013-cü ildə Cəmaşir Həsənov adına tam orta məktəbinin birinci sinfinə daxil olmuşam. Mən Şəmiyev Nurgül Nazım qızı. Ağcabədi rayonunun Araçlar kəndində tam orta məktəbində oxuyuram. Neçən sinifdə oxuyursan? 5-ci sinifdə oxuyuram. 5-ci sinifdə oxuyursan, çox gözəl. Biriniz 7-ci sinifdə, biriniz 5-ci sinifdə, düzdürmü? İndi artıq sizin özünüzün, belə deyək də, gələcəklə bağlı arzularınız var, sizin özünüzün qarşınıza qoyduğunuz məqsədiniz var, düzdürmü? Sizin də. Zəhmət olmasa mənə deyin görüm, siz böyüyəndə, gələcəkdə kim olmaq istəyirsiniz? Mən Tövqalada olmasın, yalnız. Tövqalada hallandım. Siz? Mən həkim olmaq istəyirəm. Həkim olmaq istəyirsiniz. Bu sahə, seçdiyiniz sahə, ikisi də çox şərəfli sahədir. Çünki siz insanların canını xilas eləmək istəyirsiniz, insanların həyatını xilas eləmək istəyirsiniz. Siz isə, elə siz də insanların həyatını xilas eləmək istəyirsiniz. İnsanlar öz canlarını, öz həyatlarını sizə etibar edirlər. Seçdiyiniz iki yolun içində də sizə uğurlar arzu edirəm. Mənə deyin görüm, hazırda düzdür, məktəb yoxdur, ev şəraitindəsiniz. Ancaq buna baxmayaraq, onlayn şəkildə dərslərinizi keçirsiniz. Dərslərinizi eləyib bitirəndən sonra hansı işlə məşğul olursunuz, nə ilə məşğul olursunuz? Dərslərimizi eləyib bitirəndən sonra mən kitab oxuyuram. Belə bir kitabı oxuyuram, başdan təkrarlamağa başlayıram. Yenidən təkrar edirsiniz. Necə ki, vaxtı ilə belə bir söz var idi. Təkrar biliyin anasıdır. Bəli, kimi. Bəli. Təkrar biliyi qüvvətləndirir, təkrar zehni qüvvətləndirir. Bəs siz? Mən dəftərimi hazırlayandan sonra keçdiyim dəftəri başdan təkrarlayıram. Bizə mən gələn həftəyə olan dərsimi qabaqdan oxuyuram və onun suallarının hamısını yazıram. Çox gözəl. Çox gözəl, mən bilirəm ki, bu sizin zehninizi daha da qüvvətləndirəcək. Sizin biriniz həkim olmaq istəyirsiniz, biriniz dediniz ki, yanğın söndürən işləmək istəyirsiniz. Sizi bu sahəyə sevdirən, bu sahəni sizə sevimli eləyən kim olur? Özüm sevdirəm. Bəs siz? Mən birinci müəllimlərimə təşəkkür edirəm, amma ən çox mən Ersin müəllimə təşəkkür edirəm. Mən onun sayəsində bu təbii gəlib çıxmıram. Çox gözəl. Sizin məktəbinizin direktoru kimdir? Cəmilə müəllim. Cəmilə müəllim, düzdür mü? Kamera önündə Cəmilə müəlliməyə nə demək istəyirsiniz? Cəmilə müəllimə təşəkkür edirik. Nə üçün təşəkkür edirik? Təşəkkür edirik ki, bizi təşəkkür edirik ki, yəni biz orada oxuyuruq, bizə... Şərait yaradır ki, təhsil alasınız, düzdür mü? Bəli. Mən bayaqlarda bildirdim, biz artıq bir-birimizi tanıyırıq. Biz Çağdaş Təhsil Redaksiyası adından bundan əvvəlki dəfə gələndə bu elə, bu obaya, bu qafiyə gələndə sizə jurnalları təqdim eləmişdik, düzdür? O jurnalda hər uşaq istəyər ki, düşsün, amma təəssüf ki, hər uşaq düşə bilmir o jurnala. Səbəb budur ki, o jurnala düşmək üçün əlaçı olmaq lazımdır, istedadlı olmaq lazımdır, bir sözlə. Çox çalışmaq lazımdır, bəli. Uğurun astanası çalışmaqdır, uğura gedən yol çalışmaqdır, məsuliyyətli olmaqdır. Razısınız mənə? Bəli. Buradan bizim redaksiyamıza, bizim redaksiyamızın rəhbəri Vüsal müəllimə, Tərlan xanıma nə demək istəyirsiniz? Yəni, hansı fikirləriniz var bizim bayramımızda? Biz təşəkkür edirik ki, gəlib bizi buradan çəkirlər, qıfraqlı fərmanlar verirlər, jurnallar verirlər. Bizə Çağdaş Təhsilində şəkillərimiz olur, adımızda kitab çıxır.
Medaleler yazılır, değil mi? Ben de sizin timsalınızda, Azerbaycan'da təhsil alan bütün evlatlarımıza zeyin açıklığı arzulayıram. Uğurlarınız bol olsun. Bir daha bildirirəm ki, her zaman vətənə, millətə yararlı, xeyirli övlat olasınız. Təbrik edirəm, inşallah universitetə girersiniz. Biz de universitet diplomunu çekmek məqsədilə, sizi yeniden təbrik etmək məqsədilə bu qapıya qonaq gələrik. Çok sağ olun. Salam qardaş. Salam. Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Azərbaycan rayon Arazbar kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Qasımov İmamverdi Əlövsətoğlu ilin yaxşı şagirdi Fəxri Fərmanlı ilə təltif olunur. Təbrik edirik, uğurların bol olsun inşallah. Arzu edirik, ən yüksək həyatlar layiq olasın. Buyurun. Qardaş, bir daha salam. Demek bir müddət bundan qabaq biz sizin qapını döydük və hansı ki atan bizi çox gözəl qarşıladı, çox sağ olsun. Və biz sizi tanıyırıq. İstəyirik ki bizim YouTube kanalının izləyiciləri, Facebook, Instagram izləyiciləri sizin özünüzlə genişdən belə deyə tanış olsun. Buyurun, özünüz haqqında məlumat verərdi zəhmət olmasa. Mən əsədə oğlum İmamverdi Qasımov. 2006-cı ildə Azərbaycan rayon, Arasba kəndində anadan olmuşam və hal-hazırda 7-ci sinifə gedirəm. Və mənə de görüm, biz səni tanıdıq yaxından. Çox gözəl var, indi sənin elinə obana gəlmişik, sənin kəndinə gəlmişik. Bu ilin ən yaxşı fəsilləri birində, yaxşılıqda. İndi mən bilirəm ki, dərslərinlə bərabər ev işlərində, həyat bazada, təsərrüfat işlərində atanına da köməklik edirsən. Elə həmin vaxtı gəldik, çıxdıq biz sənin yanına, düzdürmü? Bəli. Çox gözəl. Biz səni tanıdıq. Bax, imam verdi. Zəhmət olmasa bizə denən, gələcək planları bu deyir. Biz çəkilişdən əvvəl səninlə danışdıq, düzdürmü? Bəli. Gələcək planların haqqında, həyatın haqqında nə fikirləşirsən, nə eləyəcəksən, bizə geniş məlumat ver, zəhmət olmasa. Mən gələcək var fikrim odur ki, ikinci qrupa hazırlaşıram indi, hal-hazırda. Hə. Və fikrim də odur ki, ikinci qrupa polis akademiyasına girəm. Polis olmaq istəyirsən, dedin. Səndə bu istək, bu sevgi hardan yaranır? Mən istəyim uşaqlıq vaxtından. Uşaqlıq vaxtından. Sən bilirsən də, yəni ümumiyyətlə polisliyin məqsədlərini bilirsən. Polis nə işlə məşğul olur? Polis insanları qoruyur. İnsanlar düzgün yola çəkir. Daxili və xarici düşmənlərdə, düzdürmü? Bəli. Hüquqa uymalarını təmin edir. Hüquqa uymalarını təmin edir. Hüquqları qoruyur. İnsan hüquqlarımızı və s. qoruyur. Bəli. Çox gözəl. Bunları bilirsən və buna nail olmaq üçün nə etmək lazımdır bütün bu şeylərə? Dərslərimizi yaxşı oxumalıyıq. Sonra? Və bu qaydalara əməl etməliyik. Çalışmaq lazımdır, məsuliyyətli olmaq lazımdır, düzdürmü? Bəli, bəli. Fikirləşmək lazım deyil ki, təhsilimiz müvəqqəti olaraq. Əslində təhsil dayanmayıb, məktəb dayanır, düzdür? Bəli, bəli. Amma təhsil davam eləyir, istək həmən istəkdir, həvəs həmən həvəsdir. Bizi heç kəs istəyimizdən, həvəsimizdən sala bilməz, düzdürmü? Sən artıq 7-ci sinifdəsən, səndən kiçik siniflər var. Məktəblərdə, həmin məktəbdə oxuyan kiçik sinifli, nəinki həmin məktəb, ümumiyyətlə Azərbaycanda təhsil alan 1-ci sinifdən 7-ci sinifə qədər və yaxud da 7-dən 11-ə qədər oxuyan uşaqlara nə tövsiyəm var? Və geniş formada bildir. Tövsiyəm odur ki, dərslərini yaxşı oxusunlar, bütün qaydalara əməl etsin. Bəli, bütün qaydalara əməl etsinlər, dərslərini yaxşı oxusunlar, müəllimlərin tapşırıqlarına dərslərin yerini yetirsinlər. Çox gözəl. Məktəbimizin direktoru kimdir? Cəmlə Həsənov, Həsənov var. O kamera qarşısında Cəmlə xanıma, Cəmlə müəlliməyə nə deyə bilərsən? Deməyim budur ki, yəni mən dərslərimi yaxşı oxuyuram. Minnətdarlığımı bildirirəm. Sağ olsun. Nə üçün? Yəni bax, minnətdarlığımızı bildirir ki, bizə təhsil almaqda köməklik edir. Təhsil almaq üçün hər cür şəraiti yaradır. Xüsusən şəraitlər yaradır. Çox gözəl. Mənə də görüm, sənin ibtidai sinif müəllimən kim olur? Fərəngiz müəllimə. Kim? Fərəngiz müəllimə. Fərəngiz müəllimə, çox gözəl. Bax, Fərəngiz müəllimə, ümumiyyətlə Azərbaycanda bütün ibtidai sinif müəllimələr bizə ana qədər əzizdir. Bəli. Çünki bizim əlimizdən tutaraq bizə yazmağı öyrədir. Bir kərdə, bəli. Düzdür?
Hə, bax burada o duyğuları var. Artıq bitirmisən, az qalıb 4 ildən sonra ümumiyyətlə məktəbi bitirəcəksən. Qoy sənin bu dediyin sözləri nə vaxtsa müəllimələr izləyəndə həm kövrəlsinlər yaxşı mənada, o günləri yada salsınlar. Buyur müəllimə və ümumiyyətlə müəllimələr və öz müəllimləvi simasında Azərbaycanda fəaliyyət göstərən bütün müəllimlərə nə sözlərin varsa, o şərəfli peşə sahiblərinə bildir. Mən buradan öz istəklərimi bildirirəm ki, sağ olsunlar iftihamim bütün Azərbaycanda olan bütün müəllimələrə. Bəs onlara sağ ol deyirəm ki, bizə kömək etdilər bu oxumaqda. Bəli. Kömək etdilər, əlimizdən tutdular. Tutdular. Bax, sən artıq məktəbin seçilən şagirdisən. Bunun sübutu bundadır ki, biz bir müddət əvvəlcə sizin ocağınızda elinizdə olmuşduq, sizə jurnal təqdim etmişdik, düzdür? O jurnalda, belə deyək də, hamı düşmüşdü o jurnala səncə? Yox. Neçə nəfər seçilmişdi? Çox az sayıda. Kimlər seçilmişdi? Yaxşı oxuyanlar. Savadlılar, istedadlılar, düzdür mü? Bəli. Çox gözəl, çox bax. Sən də o seçilən uşaqların sırasındasan? Bəli. Bu artıq sənin uğurundur. Biz səni bir daha təbrik edirik. Uğurların bol olsun. Hər zaman vətəninə, millətinə, dövlətinə xeyirli övlad olasan, atanın fəxri olasan. Polis olmaq müqəddəsdir. İnşallah vətənimiz üçün, millətimiz üçün əlindən gələni əsirgəməyəcəksən. Düzgün. Və bizə, biz Çağdaş Təhsil Redaksiyasına ürəyindən keçən sözləri, təklifləri, iradları, nə sözün varsa bildirə bilərsən kamera qarşısında. Biz də iradın varsa düzəldərik, təklifin varsa yerinə yetirərik, xoş sözün də varsa dinləyərik. Mən buradan sizə öz təşəkkürümü bildirirəm ki, siz bütün Azərbaycanın bütün diyarlarını gəzirsiniz və mənim kimi istedadlı şagirdləri çəkirsiniz, öz jurnalinizə dərc edirsiniz. Sağ olun, salamat olun. Sən də çox sağ ol ki, bizim əziyyətimizi qiymətləndirirsən və hər zaman bizim üzümüzü güldürürsən. Sağ ol. Biz də sənə minnətdarıq. Sağ ol.